qapıdan çıxan kimi başladılar bombalamağa. Son Füzuli şəhərində olan mənim xatirəm bu acı xatirədir. O mənə çox pis təsir eləmişdi. Zaman ömür dəftərini vərəqləmək zamanıdır. Tanınmış bəstəkar, Respublikanın əməkdar artisti Vüqar Cəmalzadənin Qarabağ xatirələri. İlk dəfə mən onda atamı ağlayan gördüm. Uşaqlıq illərinin acılı şirinli anları, 28 illik Füzuli həsrəti, yurt yangısı, daş üstündə daşı qalmayan ata ocağı. Bu tarix doğrudan da Azərbaycan xalqına bir şərəf, qürur tarixi oldu. Azadlıq sevinci, sənət yangısı, sənətkar ömrü, hamısı və daha çoxu. Şənbə günü 15.15-də Xəzərdə.